Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun, xoş gördük sizləri. Mən Gülşən Həşimova, bugün sizlərə time üzrə, fəsillər üzrə test izahlarını verəcəm. Birinci fəsilin izahından başlayacaq. İlk növbədə nəzərinizə çatdırım ki, daha çox belə suallar verilir ki, müəllimə, bəs sizin online dərslərinizə qeydiyyata düşmək olar mı, necə düşək? Bunun üçün əlaqə nömrəsini bura qeyd edəcəm. 055-280-59-24 Əlaqə nömrəsi vasitəsilə əlaqə saxlayıb daha ətraflı məlumat ala bilərsiniz. Həm Azərbaycan dili olsun, həm kurikulum olsun, dərslərimizə artıq qeydiyyat başlayıb. MİQ həmçində sertifikasiya üzrə. Əlaqə nömrəsini ekranda qeyd etdim. 055-280-59-24 Bundan əlavə biz sizlər üçün ödənişsiz şəkildə Telegramda müəyyən paylaşımlar edirik. Onlardan da faydalanmaq istəyirsinizsə aşağı hissəyə mən linkləri daxil edəcəm. Daxil olub, izləyib, faydalana bilərsiniz. Bundan da əlavə həmçinin kanala abunə olun ki, paylaşılan videolar sizlərə bildiriş şəklində düşsün və yeni dərs izahı olduqda artıq siz görmüş olasınız. Gəlin baxaq test izahımıza. Deməli, birinci fəsil izahını verəcəm time-dan testlərin. Birinci testimizə keçək. Birinci fəsil, birinci test. Baxaq, uğurlar. Deməli, biri təhsilin formasıdır. Gəlin yadımıza salaq. Görək bizim təhsilimizin neçə forması vardı. Baxın, yazınızda saxlayın. Təhsilin forması başqanlaşdı. Təhsil alma forması başqanlaşdı. Yəni bunları qarışdırmayaq. Təhsilin forması deyəndə 3 təhsilimizin forması var. Formal, qeyri-formal, bir də informal. İndi bizdən nəyə soruşur? Deyir, təhsilin formasıdır. Deməli, formal, qeyri-formal, informal. Bunlardan üçündən biri olacaq bu variantlarda. Baxaq variantlarımıza. Distant, əyani, sərbəst, qiyabi. Bunlar nədir? Təhsil alma forması. Amma informal nə idi? Bayaq dedim, təhsilin forması. Deməli, doğru cavabımız olacaq C variantı. Keçək növbəti sualımıza. Təhsil alanların vəzifələrinə aiddir. Deməli, vəzifələrinə aid deyilsə nə olacaq? Hüquq olacaq. Təhsil alan deyəndə kim nəzərdə tutulurdu? Şagirdlər. Baxaq. Pedagoji işçilərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Pedagoji işçilərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq mənim vəzifəmdir. Təbii ki, bunu etməliyəm. Dövlət, cəmiyyət, ailə üzvləri qarşısında məsuliyyəti dərk etmək. Bu da vəzifədir. Yəni, bunu eləməlidir. Təhsil müəssisələrinin nizamnaməsinin tələblərini riayət etmək. Bunu da etməlidir. Dövlət təhsil standartlarına uyğun bilik bacarıq vərdişləri, yəni bəli, məktəbə gəlirsə belə deyək də, nə üçün gəlir? Bilik bacarıq vərdiş əldə eləmək üçün. Ona görə D variantı da bizim vəzifəmiz oldu. Y variantına baxaq, dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq. Bu Y variantı olacaq mənim vəzifələrimə aid deyil, mənim hüququmdur. Yəni bu ola da bilir, olmaya da bilir ona görə. 2 də doğru cavabımız olacaq Y variantı. Keçək növbəti sualımıza. Üçüncü sualımıza baxaq. Fərqli olanı seçin. Deməli, məktəbə qədər təhsil. İndi ilk növbədə bunun testin izahını verim ki, fərqli olanı seçin deyirsə fikir verin. Ancaq ya səviyyə verilib, ya da pillə. İndi bunların içində 4-ü ya səviyyə olacaq, bir dənəsi fərqli olacaq, pillə olacaq. Ya da 4-ü pillə olacaq, bir dənəsi səviyyə olacaq. Yəni, fərqli olan biri olacaq. İndi baxaq, məktəbə qədər təhsil. Bu nədir məktəbə qədər? Gəlin elə siz qarşısına, məktəbə qədər təhsil pillədir. Yazıram P, pillə, yəni pil yazım lap. Aha, sonra ümumi orta təhsil. Bu nə olacaq? Səviyyə. S yazım. Texniki peşə təhsil. Bu nədir? Səviyyə. Doktorantura nədir? Səviyyədir. Ali təhsilin səviyyəsidir. Doktorantura. Tam orta təhsil nədir? Səviyyədir. Baxın, görürsünüz, 4-ü səviyyə oldu, bir dənəsi seçildi, fərqli oldu pillə. Ona görə 3-də də olacaq A variantı. Keçən növbəti sualımıza, 4-cü sualımıza. 4-cü sualda deyir ki, müəllim təşkil etdiyi nümunəvi dərsdə məktəbin direktoru və direktor müavini iştirak edirlər. Müəllim dərs prosesi zamanı yalnız yüksək potensiyalı şagirdlərin iştirakını təmin edir. Avtomatik baxan kimi görünür ki, burada müəllim nə isə ayrı seçkilik eləmiş olub. Yəni, direktor gəldiyi üçün və yaxud direktor müavini gəldiyi üçün ancaq yüksək potensiyalı, yəni yaxşı cavab verəcək şagirdlər önə çəkilir. Nəyə nədir müəllim? Bərabər imkanları pozmuş oldu. Doğru cavab nə olacaq? C variantı. Təlimdə bərabər imkanların yaradılması prinsipini pozub. 4-də oldu C. Növbəti sualımıza keçək. 5-ci sualımıza.
belə işarə eləyirəm ki, tam diqqətiniz sualda olsun. Deməli, deyir təhsilin formaları, təhsil alma formaları, pillə, səviyyə hamısına aid olanı seçməliyik. Baxaq. Deməli, təhsilin formaları. Birinci bunu tapacağıq. Baxaq, təhsilimizin hansı formaları? Bayaq dedim mən. Formal, qeyri-formal, informal. 1-ə 1. Bura yazaq ki, sonra qarışmasın. Cavabı tapmaq asan da olsun. 1-ə 1. 2-yə baxaq. Təhsil alma formaları. Yazım 2. Təhsil alma formaları. Hansılar idi? Əyani, qiyabi, distans, sərbəst. 2-yə D. Sonra 3. 3-ə baxaq. Təhsilin pillələri. Təhsilin hansı pillələri var idi? Ümumi təhsil, orta ixtisas təhsili, ali təhsil. 3-ə də olacaq A. 4-ə baxaq. Təhsilin səviyyələri, səviyyələrimiz hansılar idi? Bakalavr, magistr, ali təhsilin səviyyələri hansılar idi? Bakalavr, magistratura, doktorantura. Baxın C variantına. Deməli oldu B, D, A, C. Hansı variantdır? B variantı. Belə işləmək daha asandır. Məsləhət görürəm, siz də belə işləyin. Sonra 6-cı testimizə baxaq. Şagirdlər arasında konfliktlərin bir müddətdir ki, davam etdiyinə baxmayaraq, müəllim onların həlli üçün bir tədbir görmür və şagirdlər dərs prosesindən yayınır. Burada pedagoji prosesin hansı pozulanı istəyir? Baxaq, fikir verin, konfliktlər olub, amma müəllim heç bir tədbir görmür. Nə olacaq? Yəni, uşaqlarda sağlam mühit pozulmuş olacaq. Yəni, dəstəkləyici mühit artıq pozulur həmin şagirdlərdə. Ona görə 6-da olacaq C variantı. Sonra baxaq 7-ci sualımıza. Sinifdə formativ qiymətləndirmə aparılmadıqda pedagoji prosesin hansı prinsipi pozulmuşdur? Baxın, mən əgər formativ qiymətləndirmə aparmıramsa, şagirdlərin hansı inkişafından söz gedə bilər? Bunu qiymətləndirmə bölməmizdə keçmişik. Formativ qiymətləndirmə aparılmırsa, bu şagirdlər inkişaf eləyə bilməz. Axı, biz formativ qiymətləndirmə vasitəsilə biz artıq diaqnostikdə nə edirik? Diaqnoz qoyduq. Formativdə nə edirik? Artıq biz onun inkişafını izləmiş olduq. Əgər inkişafı izləmirəmsə, qiymətləndirmə aparmamsa, formativ qiymətləndirmə inkişafı izləmiş olmuram. Deməli, inkişaf yönümlülük A variantı. 7-də oldu A. Keçək növbəti sualımıza. Uyğunluğu müəyyən edin. Yenə təhsil alma formaları, təhsilin pilləsi, forması, səviyyəsi. Gəlin bura 1-2-3 yazaq, belə tapaq ki, daha rahat olsun. Birinci, təhsil alma formasıdır. Baxaq, təhsil almanın forması görək. Təhsil alma qiyabi. Götürək, 1-ə yazaq B. 2. Təhsilin pilləsidir. Baxaq, təhsilin pilləsi. Ali təhsil, təbii ki. 2-yə D. 3. Təhsilin formasıdır. Baxaq, görək təhsilimizin forması. Aşağıda yazıb cavabını belə ayırım ki, bilək. Təhsilin nəyə soruşurdu? Formasıdır. Baxaq. Təbii ki, informal. Bəyək saydım təhsilin forma. Bir də yazıb 4-cü təhsilin səviyyəsi 4-də tapaq. Bir dənə onsuda variant qalır, ümumi orta təhsil. 4-də də oldu A. Deməli, doğru cavabımız hansı olacaq? Baxaq, B, D, C, A, B variantı. 9-da oldu B. Keçək növbəti sualımıza, yazın bura B. Keçək növbəti sualımıza. Təhsil verənlərin hüquqlarına aid etdi. İndi baxaq, bayaq təhsil alan deyirdi, indi təhsil verən deyir. Təhsil verən kimdir? Müəllimdir. İndi hüququna aid deyil, yəni vəzifəsidir. Baxaq, vəzifəni tapaq. Dərs zamanı uyğun hesab etdiyi metoddan istifadə etmək. Bu bizim təbii ki, hüququmdur. Mən istədiyim vaxtı seçə bilərəm. Məktəbdən kənar tədbirlər keçmək. Bu mənim vəzifəmdir. Mən bunu eləməliyəm. Əgər uşaqların inkişaf eləməyini istəyirəmsə, təbii ki, eləməliyəm. Doğru cavab olacaq. Onda B variantı. Keçək növbəti sualımıza. Belə uzun suallar olanda sizi qorxuzmasın. Mənim dediyim kimi yazın 1, 2, 3, 4. Sonra cavabları düzün. Burada elə 2 dənəsini soruşur. Rahat olacaq. 1, 2. Yazaq, baxaq. Deyir, təhsilin formaları, bir də təhsil alma formaları. Çox asandır. Təhsilin formalarını da biz bilirik, təhsil almanın da formalarını bilirik. Baxaq indi. Təhsilin formaları. Özünü təhsil yolunda biliklərə yiyələnmək. Bu hansıydı? İnformal iddia. 1-ə yazıram A. Sonra, tədris vaxtı müəllimlə şagird bir məkanda olmasını tələb etmək. Bu hansıdır? Distantdır da. Yəni, bir məkanda olmasını tələb etmək. Bu hansına təhsil almaya? 2-yə yazaq B. Sonra C-nə oxuyaq. Sonda dövlət sənədin verilməsi ilə başa çatmır. Bu hansı idi? Qeyri-formal. Yenə də təhsilin formasıdır da. Sonra C yazaq 1-ə.
Fiziki qüsurlardan dolayı məktəbə gələ bilməyən şagirdlər üçün təşkil olunan təhsildir. Baxın, fiziki qüsur deyilir. Əsasən, evdə təhsilə fərdi təhsili qarışdırırlar. Yadınızda saxlayın. Evdə təhsil bu qüsurlara aiddir. Fərdi təhsil isə, məsələn, uşağın 12 yaşı var, məktəbə getməyib. Məktəbə getməyibsə, o təhsilini, belə deyim də, tamamlamaq üçün, digər uşaqlara çatmaq üçün ona fərdi təhsil keçirilir və ya çox istedadlı fərdi təhsil keçirilir. Deməli, ki, sonra fiziki qüsurlardan dolayı bu da oldu təhsil almanın forması D. Sonra baxaq. Deməli, 1AC, 2B, D, Y variantı görək nəyə uyğundur? İbtidai təhsil səviyyəsini vaxtından əvvəl bitirməyin mümkünlüyünü təmin edir. Baxın, vaxtından əvvəl bitirməyin mümkünlüyünü təmin edir. Hansı ilim sərbəst? Sərbəst təhsil deyil də artıq vaxtından əvvəl tez bitirə bilərdi. Burada olacaq Y. Doğru cavabımız hansı olacaq? D variantı. Baxın, A, C, B, D, E. Burada da oldu D variantı. Keçək növbəti sualımıza. Təhsil olanın vəzifəsi, təhsil verənin vəzifəsi. Bir də valideynin vəzifəsi. Baxın, hamısında vəzifəni soruşur. Baxaq. Deməli, təhsil alanların vəzifə, təhsil alanlar, təhsil alan kim idi şagirdlərin vəzifələrindən? Birə görə hansı olacaq? Bir-bir oxuyaq ya variantları sonra tapaq. Övladının dərsə davamiyyəti, təhsilə marağı və davranışı haqqında məlumat almaq. Baxın, bu nə təhsil alan olar, nə təhsil verən övladdan danışırsa, təbii ki, valideynə aiddir. Valideynə aiddir, amma görə onun vəzifəsidir, ya hüququdur o məsələ var. Bizdə nəyə soruşur? Valideynin vəzifəsi. Bu, onun valideynin hüququdur. Ona görə bu aid olmayacaq. A getdi. A bizə lazım deyil. A-nı çıxdım. Sonra baxaq, təhsil proqramının mənimsənməsini təmin etmək. Təhsil proqramının mənimsənməsini təmin etmək kimi aiddir? Təhsil verənin vəzifəsi də 2 olacaq B. Sonra, insanın ləyaqətini və şərəfini alçaldan insan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq. Bu nəyə aiddir? Bu, yəni, nə təhsil verənin vəzifəsidir, nə təhsil alanın vəzifəsi, nə də valideyni. Bunu da çıxdım mən. Pedagoji işçilərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq. Baxın, pedagoji işçilərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq təhsil alanın vəzifəsidir. Mən bayaq da bunu dedim. Biri olacaq D. Sonra baxaq, Y variantını oxuyaq. Təhsil müəssisəsində müvafiq hallarda seçkili vəzifələr seçmək və seçilmək. Bu, təhsil verənin hüququdur. Ona görə mən bunu da çıxıram. Məndən vəzifə olsaydı, hə, götürərdim. Axı, burada vəzifələr soruşur. Sonra F variantına baxaq. Övladların icbari ümumorta təhsil almasının təmin olması və mənəvi yetkinliyi üçün məsuliyyət daşıma. Bax, bu olacaq mənim vəzifəm, yəni valideynin vəzifəsi. Deməli, F oldu. D, B, F variantı. Harada? D variantı. Doğru cavabımız olacaq. 12-də D variantı. Baxaq növbəti sualımıza. 13-cü sualda nə deyir? 13-cü sualda deyir ki, verilən anlayışlardan hansı variantda ümumidən xüsusiyə doğru düzgün göstərilmişdir. Baxın, ümumidən xüsusiyə, xüsusiyədən ümumiyə. Ümumilikdə belə yazıbızda saxlayın. Əgər bizdə birinci nəyə soruşdu burada, baxaq, ümumidən xüsusiyə. Ümumidən xüsusiyə deyirsə, birinci gələcək təhsil səviyyəsi, təlim nəticələri, sonra gələcək məzmun xətləri, təlim nəticələri, fənnin siniflər üzrə təlim nəticələri, ən axırda gündəlik dərsin təlim nəticələri. Əgər mənə xüsusidən ümumiyyə desəydi, mən buradan başlayacaqdım gündəlikdən. Gündəlik dərsin təlim nəticəsi, sonra fənnin siniflər üzrə təlim nəticəsi, məzmun xətləri üzrə təlim nəticəsi, bir də ən sonda verəcəydim təhsil səviyyələri üzrə təlim nəticəsi. Mənə desəydi xüsusidən ümumiyyə. Amma burada deyir ki, ümumidən xüsusi. Ümumidən xüsusiyə dediyi üçün təhsil səviyyələri üzrə təlim nəticəsindən mən başlayacağam. Doğru cavab olacaq 13-də C variantı. Deməli, C variantı oldu 13-də. Bir də təlim nəticəsi ümumiyyətcə özü nədir? Biz bilirik ki, biz şagirddən nəyi alacaq dərsin sonunda? Bax, təlim nəticəsi deyəndə bu nəzərdə tutulur. Hə, sonra baxaq növbəti sualımıza. 14. Tədrisinin sonunda şagirdlərin əldə etməli olduğu bilik, bacarıqlar, məcbusu öz əksini harda tapır? Baxın, yadınızda saxlayın. Bayaq da dedim. Mən sonda alıram. Bilirəm ki, nə alınacaq, nə belə deyək, əldə olunub. Burada da nə sual və tədrisinin sonunda şagirdin əldə etmə bilik və bacarığın məcmusu öz əksini harda tapır? Təbii ki, tədrisinin sonunda deyirsə, olacaq fənnin siniflər üzrə təlim nəticəsi. Axı, fənnə aiddir. Ona görə fənnin siniflər üzrə təlim nəticəsi. 15-ci sualımıza baxaq.
Müəllim dərs zamanı iynə yarpaqlı ağacların xüsusiyyətlərini şagirdlərə öyrədir, lakin onlara bu ağacların insan həyatındakı yeri və əhəmiyyətindən, onlara qayğının vacibliyindən bəhs etmir. Burada pedagoji prosesin təşkili prinsiplərinə hansı pozulur? Baxın, sanki birini elədi, birini eləmədi. Pedagoji prosesin tamlığını pozdu. Axı tam olmalıdır pedagoji prosesdə, hamısı olmalıdır. Ona görə Y variantı olacaq 15-də. Növbəti sualımıza baxaq. Müəllim sinifdəki şagirdlərə çətinlik dərəcəsi eyni olan tapşırıqlar verib həll etməsini bildirir. Burada hansı pozub? Baxın, mən axı niyə sinifdə olan hamısına eyni verirəm? Axı, tutalım, mənim sinifimdə yüksək səviyyədə qavramaya malik şagird var. Onu 2 dəqiqə eləyib verəcək mənə. Amma digər isə nisbətən, belə deyim, zəifdir. O onu eləyə bilməyəcək. Axı, mən ona hamıya bərabər imkanı, belə deyim, təqdim etməliyəm. Mən bərabər imkanları pozmuş olacağım burada. Ona görə burada doğru cavab olacaq. Bərabər imkanların yaradılması. A variantı. 17-ci suala baxaq. 17-ci sualda bizə deyir ki, müəllim bütün şagirdlərə seçim imkanı vermədən yalnız təbiət haqqında esse yazması prinsipindən təşkili prinsiplərindən üzr istəyirəm. Pedagoji prosesin təşkili prinsiplərindən hansını pozur? Baxaq, fikir verin, heç bir belə deyək, esse nümunələri təqdim eləmədi. Axı, bəlkə o şagirdin potensial imkanına uyğun deyil, onu necə yazsın? Mən ona tələb eləyirəm. Şagird yönümlüyü pozur da, potensial imkan, C variantı 17-də. Gecək növbəti sualımıza. 18-ci sual. Burada pedagoji prosesin təşkili prinsiplərindən hansı pozulur? Müəllim şagirdə səhv edən zaman onu niyə düz etmədiyi üçün mühakimə edir. Baxın, müəllim şagirdi mühakimə elədi. Sanki onun sağlam mühitini pozdu. Dəstəkləyici mühitini pozdu. D variantı 18-də. Gecək növbəti sualımıza, 19-cu sualımıza baxaq. Müəllim şagirdin tapşırığını yoxlayarkən konkret yollar göstərmədən növbəti dəfə daha yaxşı nəticə göstərə biləcəyini deyir. Burada pedagoji prosesin təşkili prinsiplərindən hansı pozulur? Baxın, şagirdin tapşırığı konkret yol demir, konkret yol göstərmir. Axı, bu şagird, belə deyək də, bir növ. Əgər mən buna konkret yol göstərmirəmsə, mən onun fəaliyyətini necə stimul verə bilərəm? Axı, o necə həvəslənər? Axı, olmayacaq bu onda. Ona görə B variantı, fəaliyyətin simullaşdırılması. Növbəti sualımıza baxaq. Hansı cavabda qurikulumun təşkil edən 4 hissə bir-biri ilə əlaqəli və ardıcıl şəkildə düzgün verilmişdir? Baxın, birinci gəlir tərtib, sonra gəlir tətbiq, qiymətləndirmə, təhlil. Tərtib, gəlin variantlarda tapaq. Tərtib, tətbiq, qiymətləndirmə, təhlil. C variantı olacaq 20-də. Keçək növbəti sualımıza, 21-ci sualımıza. Dərs zamanı mövzu yol hərəkəti qaydalarıdır. Müəllim yol hərəkəti qaydalarının bütün aspektlərini şagirdlərə keçir. Lakin bu qaydaların onların həyatındakı rolu və əhəmiyyəti onlara aşılamır. Bu zaman pedagoji prosesin təşkili prinsipinə hansı pozulur? Baxın, müəllim keçib bunu, amma aşılamayıb. Deməli, pedagoji prosesin tamlığını pozub da birini eləyib, birini eləməyib. Ona görə B variantı olacaq. Keçək növbəti sualımıza. Baxaq 22-ci sualımıza. Aşağıdakılardan hansı ümumi təhsilin məzmununa aid deyil? Məzmununa aid deyil. Baxaq. Təhsil verənlərin ixtisası üzrə dövrün tələbatına uyğun elmi nəzər biliklərə sahib olmalıdır. Mən baxan kimi birinci bu variant uzun etdiyinə bu gözümə dəydi. Və bu da məzmunumuza aid deyil. İndi gəlin digərlərini oxuyaq. A variantına baxaq. Şəxsiyyət yönümlü olması. Təbii ki, şəxsiyyət yönümlü olmalıdır. B variantına baxaq. Müstəqil həyat üçün lazım olan bilik bacarıqı aşma. Təbii ki, əgər o aşılamırsa, onun məzmununa necə aid ola bilər? Məzmun təhsil alanının tələbatına uyğun olmalıdır. Bəli, şagirdin tələbatına uyğun olmalıdır. Məlumat yönümlü məsələləri məzmunda yüklənməməli. Təbii ki, məlumat yönümlü məsələ məzmuna yüklənməməlidir. Amma Y variantına baxın. Bunlar hamısı doğrudur, amma yə yanlış. Təhsil verənlər ixtisası ilə dövrün bu axı məzmuna aid deyil, təhsil verənin keyfiyyət göstəricisinə aiddir. Bu ümumi təhsil məzmuna aid deyil. Ona görə yə variantı olacaq burada. Doğru cavab. Sonra baxaq 23-cü sualımıza. Hansı 21-ci əsr bacarıqlarına aid deyil? Baxaq, 20-ci əsr tənqidi düşünməlidir, məntiqi düşünməlidir.
C variantına baxın, yazıb xeyli bilik əldə etmək savadlı olmaq. İnsan nə qədər də bilik əldə eləsə, onu praktikaya tətbiq eləmirsə, onun savadından söz gedə bilməz. Ona görə C variantı olacaq burada. 23-də C. 24-cü sualımıza baxaq. Müasir kurikulumun prinsiplərinin aid olmayanı seçək. Seçək. Şagird yönümlülük birinci adlarına baxacaq. Hamı deyəcək ki, müəllim, axı aiddir. Bəs bunun tərkib hissəsini kim oxuyacaq? Tərkib hissəsini oxumamış tələsirsiniz. Təbii ki, adlar hamısında var. Kurikulumun, yəni müasir kurikulum prinsipləri aiddir. Gəl içlərini oxuyaq, görə içləri aiddirmi? Şagird yönümlülük təlim tədris prosesi zamanı şagirdin daxilindəki istedad üzə çıxır. Bəli, potensial imkanı üzə çıxır. Bu doğrudur. B-yə baxaq. Şəxsiyyət yönümlülük böyüklərə hörmətin xalqımızın malı, bəli, milli mənəvi dəyər. Bu da düzdür, B variantı. Tələb yönümlülük şagirdin gün ərzindəki dərsləri, müəllimin izahatları və dərslikdən istifadə üzərində qurulur. Baxın, belə bir tələb yönümlülükdə anlayış var idi. Tələb yönümlülük nə idi? Fərdin, dövlətin tələbləri. Burada yazıb ki, şagirdin gün ərzindəki dərsləri, müəllimin izahları və dərsdən kənar istifadə üzərində qurulur. Belə deyək də, bu cümlə heç uyğun deyil, məntiqsizdir. Ona görə C variantı olacaq. Tələb yönümlülük deyəndə dövrün, dövlətin, fərdin tələbi nəzərdə tutulur. 24-də olacaq C variantımız. Aid olmayan. Sonra baxaq növbəti sualımıza. Biri müəllimin vəzifələrinə aid deyil. Baxaq, müəllimin vəzifələrinə aid deyil. Yəni, nə olsun, hüquq olsun. Belə açıqlamasını da verirəm ki, tam başa düşəsiz. Təhsil sahəsində dövlət siyasətinin həyata keçirilmə. Bəli, bu mənim vəzifəmdir. Bu doğrudur. Şagirdin milli, ümumbəşəri dəyərlərə hörmət və qayğı hissləri aşılamaq. Bəli, bu da mənim vəzifəmdə etməliyəm. Təhsil müəssisəsində vəzifə tutmaq. Baxın, edə də bilərəm, etməyə də bilərəm. Yəni, bu hökm deyil. Ona görə vəzifəyə aid deyil. Bu nə oldu? Hüquq oldu, C olacaq 26-da. Növbəti sualımıza baxaq. Fən kurikulumun əsas standartın dəyişməsi nə üçün? Fən kurikulumun əsas standartın dəyişməsi nə üçün baş verir? Baxın, yadınızda saxlayın. Şagirdlərə belə deyək də, daha mürəkkəb bacarıqlar formalaşanda tələb olunur ki, dəyişsin. Belə deyək də, bu bacarığı şagird eləyib, artıq onun daha mürəkkəb tələb olunur. Hə, onda artıq dəyişmə baş verir. Olacaq B variantı 27-də. Keçək növbəti sualımıza. Ümumi təlim nəticələrinə aid deyil. Baxaq, ümumi təlim nəticələrinə nə aid deyil? Mənimsənilməsi nəzərdə tutulan və əvvəlcədə müəyyənləşdirilmiş təlim nailiyyətinin konkret bir səviyyəsi. Bəli, doğrudur. Məzmun xətlər üzrə verilən təlim nailiyyəti konkret bir səviyyəsidir. Bəli, təhsil verənin təhsil səviyyəsinin sonu üçün təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Bəli, bu da doğrudur. Axı biz bayaq təsnif eləyəndə 4 yerə təsnif elədi. Birinci gəlir təhsil səviyyələri üzrə. Baxın, hamısı var. Məzmun var, təhsil var. Sinifin sonu üçün əvvəlcədən müəyyənləşdirilən təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Bu da doğrudur. G variantına baxaq, fənn üzrə öyrədiləcək məzmunların, mövzuların əvvəlcədən müəyyənləşdirilmiş konkret bir. Xeyr, fənn üzrə öyrədiləcək mövzuların əvvəlcədən müəyyən etmiş konkret səviyyəsi deyil bu. Biz bunu götürə bilmərik. Burada nə soruşdu? Aid deyil. Aid deyilsə, elə G variantı olacaq 28-də. Növbəti sualımıza baxaq. Deyir, biri təhsil alma forması deyil. Yadınızda saxlayın, təhsilin formasını, təhsil alma forması eyni anlayış deyil. İndi bizdən nəyə soruşur burada? Təhsil alma forması deyil. Yəni, təhsilin formasıdır. Təhsilin hansı formaları vardır? Formal, qeyri-formal, informal. İndi gəlin görə bu üç saydığımdan hansı var burada? Baxın, formal var Y variantında. Doğru cavab olacaq Y variantı. Düşünürəm ki, testlər üzərində izahımla hər şey aydın oldu. Əgər yenə də nəsə başa düşmədiyiniz bir məqam varsa, qeyd edə bilərsiniz. Bundan da başqa, əgər izahım sizlərə faydalı oldusa, növbəti fəsillərin də izahını gözləyirsinizsə, şərhlərə yazmağı unutmayın və yaxud bəyəndisizsə, bəyənməyi unutmayın, təbii ki, bəyəndisizsə. Və bundan da əlavə kanala abunə olun ki, paylaşımlar paylaşıldıqca sizlər də görmüş ola biləsiniz. Sağ olun, salamat qalın, inşallah görüşərik.